Salam əksə, birdən Riyaziyyat YouTube kanalına xoş gəlmisiniz. Bu dərs videosunda ədədin standart şəklinə, əgər standart şəkildə deyilsə də necə standart şəklə gətirilə bilər ona baxacağıq. Əvvəla bunu da qeyd edim ki, bu video 9-cu dərs videosuna alınmış bir hissədir. İstəsəniz ədədin modulu və ədədin kəsr hissəsinin tapılmasına da o dərs videosundan baxa bilərsiniz. Biz indi keçəcəyik dərs videomuza. Bu çox asan qaydadır, sadəcə 1-2 cümlə ilə ətraflı izah edəcəm. Ədədin standart şəkli A vurulsun 10 üstü n şəklində yazılır. Burada A-mız bizim qiymətli hissədir, n də tərtib adlanır, onun qüvvəti tərtib adlanır. İndi bir dənə bizim incə ayrıntımız var ki, burada A 1-ə bərabər və ya 1-dən böyükdür, ondan da kiçikdir. Yəni sən A-ya məsələn belə bir şey yaza bilərəm. 8 vurulsun 10 üstü 5. Bunu yaza bilərəm. Amma gəlib də 11 vurulsun 10 üstü 7 yaza bilmərəm. Niyə? Çünki 11 ondan kiçik deyil. Düzdür? Ondan böyükdür. Və yaxud 0.5 vurulsun 10 üstü 5 də yaza bilmərəm. Bəs bu cür yanlış yazılanlara necə çevirik? Gəlin onlara baxaq. Yəni ki, standart olmayan ədədləri standart şəklə salaq. Məsələn yazıram 75 vurulsun 10 üstü 4. Bunu necə standart şəklə keçirə bilərəm? Bizim vergülərlə işləmək kimi rahat bir üsulumuz var. İstəsəz 10 kimi də eləyə bilərsiniz. 75 nə deməkdir? 7,5 vurulsun 10. Düzdür? Həmçinin bunu belə də eləyə bilərsiniz. Baxın, bu 75 deyil. Bunu bir vergülə atdımsa 10'a bölmüş olmayacağım. Bu 10'a bölmədə vur 10 kimi yazıram. O da vurulsun 10 üstü 4 değildi. Biz bilirik ki, eyni əsaslı ədədləri vuranda qüvvətlər toplanır. Yəni olur 7,5 vurulsun 10 üstü 4 plus 1. O da bərabər olur 7,5 vurulsun 10 üstü 5. Bu qədər sadə. Və yaxud həm də ki, biraz kiçik ədəd deyə, birdən kiçik ədədlər göstərək. Bu olsun 0,7. Vurulsun 10 üstü 3 olsun. Bərabərdir. İndi nə etməliyik? Təbii ki də biz birdən böyük eləməliyik. Çünki 1 ilə 10 arasında yerləşməlidir bu. 0,7-də biz nə etməliyik? Yəni ki, kiçilmərsən də, böyüdərsən. 0,7-də baxın, yenə eyni üsuluna gedəcəm. Bax, 0,7 yazacağam. Vergül əvvəl burada değildi. Vergülü sildim, bir ədəd sağa götürdüm. Nə oldu? Mən bunu 10'a vurmuş oldum, Bunu 10'a vurdumsa, onu da bölüm, Yəni 10 üstü mənfi 1'ə vurum. O da vurulsun, burada da bizim 10 üstü 3'ümüz var idi. Bərabərdir, nə etdik? Üstlər toplanılır. 7 vurulsun, 10 üstü mənfi 1 üstə gəlir 3. O da olur 7 üstü, daha doğrusu 7 vurulsun 10 üstü 2. Bu qədər sadə. Gördük ki, birdən kiçik ədəddə necə standart şəklə gətirə bildik. Dərsimiz bu qədər, sağ olun.